Aparıcı Ərgiz Əkbər həmkarı xoşgadam Hidayət qızı ilə küslü olmaları haqqı ittihyalara cavab verib. Axşam az xəbər verir ki, bu haqqda aparıcı MTV mağazın proqramında deyib. O eyni kanalda sosial xarakterli proqram aparan xoşgadam Hidayət qızı ilə bağlı suallara belə reaksiya verib. Hamı rəqibimdir. Məsələ ilə bağlı kimin birinci, kimin ikinci olması önəmli deyil. Hamıya uğurlar. Nəyinki xoşgadam xanımla heç bir aparıcı ilə aramızda dava olmayıb. Mənim tərəfimdən qısqanclıq yoxdur. Xoşgadam xanım özü də bilir ki, kanalda ona ilk uğur diləyən mən olmuşam.